Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Essalatu vesselamu ala rasulina Muhammedin ve ala alihi ve ashabi ecmaîn. Dinimizin temizliğe verdiği ehemmiyet. İslam dininin esası, bünyesi temizlik üzerinde koyulmuştur. Belə ki çox ibadetler temizlik olmadan yerine getirilebilmez. Məsələn, namaz kılmak için insanın bedeni, paltarı ve namaz kılacağı yerin mütləq təmiz olması şərtdir. Peygamberimiz sallallahu aleyhi ve sellem bu barədə bir çox hədislər söyləmişdir. Din təmizlik üzərində qurulmuşdur. Təmizlik imanın yarısıdır. Namazın açarı təmizlikdir. Allah təmizdir, təmizi sevər. Bu hədis şəriflərdən də başa düşülür ki, müsəlman həmişə hər yerdə təmiz olmalıdır. İnsanın təmiz olmadan Allah-u Teala'nın huzuruna çıkmağa mənəvi haqqı yoxdur. Ona görə də xarici təmizliyin yanında daxili təmizliyin əhəmiyyəti daha böyükdür. Çünki xaricdən süslənib bəzənmiş, daxilən kir və pisliklər içində olanlar imanın həqiqətinə nail ola bilməzlər. Allah-u Teala qurtuluşa çatanların iç sifətinin təmizlənmə olduğunu belə izah edir. Günahlardan təmizlənən kimsə isə nicat tapacaqdır. O kimsə ki, Rəbbinin adını zikr edib namaz qılar. Demək olar ki, insan maddi pisliklərdən yunmaqla, mənəvi pisliklərdən isə ancaq tövbə ilə təmizlənir. Bu həqiqət Quran-ı Kərimdə belə beyan edilir. Şübhəsiz Allah çox tövbə edənləri və çox təmizlənənləri sevər. Elhamdülillahi Rabbil Aləmin.